Plantopya, təbiətdən gələn hisslər. Müğənni Şabanova haqqında bir xəbər yayıldı ki, qadın xərçəng xəstəliyinə tutulub. Çox üzüldük biz də, özü də ağladı. Mən o görüntülərə baxdım. Gəlin, zəhmət olmasa, xoş gəldiniz. Hə? Salam. Necəsiniz? Sağ olun, var olasınız. Əyləşin. Mikrofon ver, zəhmət olmasa, lütfən. Buyurun, buyurun, buyurun. Hər vaxtınız xeyir olsun, Nergiz müəllim burada. Çox üzüldüm mən. Elə özüm də özümə üzüldüm. Salamlarım burada, dəyərli şəxsiyyətləri. İndi orada deyirlər, Amosta deyirlər ki, siz deyirsiniz ki, bunu kimsə yayıb, yəni bilib ki, sizin xəstəliyiniz haqqında əldə edilməyib. Mən açıqlama verəcəm indi. Hə, onu yayıb. Yəni siz ona icazə verməmişdiniz. Heç vaxt, nə də, üçündən çıxartdırmışdım. Açıqlama verim, mən istəyirəm. Aha, buyurun. Birinci istəyirəm. Bu gözəl mətbuat günü münasibəti ilə jurnalistləri, aparıcıları mənim üzərimdə ən böyük əziyyəti olan, mən bunu deyəcəm, özü xoşlamır amma deyəcəm, Elgiz Əkbər haqqınız var üzərimdə. Çox təşəkkür edirəm. Allah sizə can sağlığı versin. Mən məşhurluğumun, yəni sizə borcluyam. Allah sizə ömür versin. Sağ ol. Nəcibə xanım, sizi də təbrik edirəm. Allah sizə can sağlığı versin. Biz Nəcibə xanımdan bir yaxın padruqayıq. Hə, nə gözəl. O mənim üçün biz ailəvi dostuq. Allah ona ömür versin. Benjamin doktor. Mən sizə nə yaxşı oldu. Bugün sizi gördüm, mənim qaynanamın gözlərində əməliyyat elətdirdi, təmənnasız. Var olsun. Var olasız. Təşəkkür edirik sizlərə. Allah sizə can sağlığı versin. Hər kəsi mənim Uliçqamda salamlayıram. Gözəl, dəyərli bizim jurnalistimizi, Emili sizi, hər kəsi. Elgiz müəllim, belə deyək, 20 gün bundan qabaq mənim bir problemim var idi. O analizi mən onkologiyada məsləhət görürdü ki, orada verim. Hə. Orada verdim analizi, həmən gündə verilişdə idim, İbrahim qardaşım, İbrahim Azərini salamlayıram onun verilişində. Biraz gecikdim verilişə. Orada məlum oldu ki, mən analiz vermişəm orada. Mənim də anam ondan rəhmətə getdiyi üçün çox qorxmuşdum həddindən artıq. Hələ depresiyadayım, həkimimizə müraciət edəcəm, o aparat nədirsi mənə lazımdır, mütləq doğrudan da. Hələ ayılmamışam inanın özümlə. Deməli, analizdə, həmən günə analiz verdim, xeyli vaxtdan sonra 12 gündən sonra cavab gəlir. Cavab gəldi ki, xoşdur. Xoş xəstəli bir şeydir. Çox sevindim. Şükür, şükür, şükür. Allahın bu gününə çox şükür. İnanın ki, onu bilmirəm, danışa biləcəm, bilmirəm. Onu yaşayan bilir. Allah heç kimə yaşatmasın. Amin, amin. O iki evladım gözümün qabağından necə gəldi, bir Allahım şahiddir ki. Amma o xəstə olanları da qorxutmaq lazım. Yox, amma inanın ki, həqiqətən məni dualar sağaltdı. O insanların... Gözün qarşısında. Bəli, Zülfə xanım, birinci mənə dəstək olan Zülfə xanım bir zəng gəldi. O qədər ürək-dirək verdi. Amma dostlarımı, düşmanlarımı qəşəng tanıdım, Elgiz müəllim. O qədər gözəl tanıdım. O tanımadığım insanların bir Allahım şahidi. Zəng gəlib ağlamağını, ağ saqqal, ağ bir çəkilər. Yəni, dedim, Allah, mən bu qədər sevilirəm. Yəni, bu qədər inanmazdım ki, mən bu qədər sevilirəm insanlar tərəfindən. Amma ki, o can, o Ofeliya, canımız, bizim ürəyimiz istifadə. Elnur Valihə, Allah rəhmət eləsin, mahnısında elə etdilər istifadə məni. Toylar olanda Ofeliya gözü dedilər, öləcək də bunu neyinirik də, istifadə eləmişik, toyumuza gətirmişik, yəni belə də. Elə yaxın dostlar vardı, inan onlardan mən nə bir zəng gördüm. Allah canını sağ eləsin. Sonra deyirlər ki, Ofeliya nə vaxt baxırsan yoldaşını tərifləyir. Bəs mən kimi tərifləyim, Mayer Gizməlim? Dedi, daşdan, divardan, mən o səni narahat olma, mən səni sağlayacaq, mən ölməmişəm. O mənim yerin Allahıdır mənim üçün, evimin qibləgahıdır. O insan, nə bilmən, ondan başqa heç kəsdən, yəni maddi heç kimin dəstəyini istəmirəm, çünki ehtiyac yoxdur, kimisə mənə borcu yoxdur. Yəni, hərə öz üçün yaşayır, amma mənəvi dəstək olmaq gözəl şeydir həmən ərəfələrdə. Zülfiyə Bayramova çox dəstək oldu, inanın, o qədər ürəbbi də gördüm, mən gülürəm artıq, məndə heç nə yoxdur. Bunu eşidən, inar saytlar baş, Ofeliya onkoloji, Allah uzaq eləsin. Ay Allah, bu nədir? Artıq səslər göndərəm hamısına ki, məndə elə bir şey yoxdur, xoşdur, pis şey. İnanın ki, jurnalistin biri zəng vurur, Elgiz müəllim. Adını çəkməyəcəm, çox tanınmış jurnalistdir. Köməkçimlə danışıb, o da deyib ki, Ofeliyanın hansı orqanındadır o xəstəlik. Deyib, Ofeliya xanımda elə xəstəlik yoxdur axı. Var idi cüzü, o da xoş xəstəlik gəldi.
İnanın üstündən bir saat keçmişdi. Elə bəzədirlər, düzədirlər. Ofeliya Şabanovanın köməkçisindən soruşduq. Dedilər, çox pis xəstədir. Qız mənim yanımda danışıb, onun telefonda. Yəni bu qədər, bu dərəcədə insanlar məni sevənlər var. Mənim üzr istəyirəm böyüklərdən evladlarım var, oğlanlarım var. Deyir, ay mama sənin öldürəm, oğlum, vallah mən yaxşıyam, heç nəyim yoxdur. Amma bə deyirlər, sən ağır xəstəsən, deyirəm, ay oğlum, heç nəyim yoxdur. Heç ata icazə verər mənə, nəsə olsun. Hə, yəni bu qədər bu dərəcədə olmaz axı. Bu adam heç nə yoxdur, niyə bunu bu qədər lap olsa da belə elə şey eləmək olmaz axı, cəmaatın mənim də olmam yoxdur. İndi evladlarım var, mənim sevən, mənim yoldaşım var. Onu, yəni bu qədər bu dərəcədə olmaz axı, yəni olmayan bir şey. Hələ də paylaşıblar, gedir. Axırı özüm danışdım, açıqlama verdim ki, ay cəmaat, ay mənim əzizlərim, zəng zəngin dalına dayanmır. Ki, o felixəm, sizə nəsə olar, nə bir mən, nə, o, cəmat pis olur axı, istərsəməz, yəni kimsə toyaqraq işləyən adam olmamışam axı. Yəni, bu dərəcədə, yəni, jurnalistlərin Allah canını sağ eləsin, bizlər tanıdan olardı. Amma ki, bu dərəcədə də yox da, yəni, bu dərəcədə, elə də qəşən şəkillər də düzürlər belə, o, kövrəlib ağladığım vaxtları zor, elə qəşən tüzü qoşurlar. Mən nefəsindən rast gəldim. Özüm sizə şəxsi yəni, bir nəfəri deyir ki, bu nə deməkdir? Onu da dedilər kommentlərdə də. Nə kommentlər ümumiyyətlə heç vaxtı, nə oxuyun, onu gündəmə gətirməyə ehtiyacı, belə ehtiyac görmək. Hər yəni, ağılsız çoxsa orada adamlar var. Kimisə sifariş həyata keçir, neymə lazımdır ki, biz onu gətirək, kommentləri ümumiyyətlə gündəmə gətirik, onlara şərəf veririk. Allah bunu istəyir. Əvvəlki şəkilimi xəstəxanada yatan, onu da qoyublar bunun üstünə. Yəni, doğru yazan, insan olan, tərbiyəsi olan, ailə tərbiyəsi olan insanlara təbii ki, şamil olunmur. Mən o zibillərdən danışıram. Bəli, onlardan çoxdur. Ha. Demək, o zibillərdən danışıram. İndi zibillər deməyib, bir nəfər deyib ki, şov biznesində, indi könlü deyəcək mənə, müsahibə verib. Müsahibə verməyib və fikir səsləndirib ki, Şabanova bunu PR kampaniyası üçün edib. Görsün, insan nə qədər şərəfsiz olar ki, bu hərəkət eləsin. Yəni, gör, mən nə qədər şərəfimi bitirmiş bir adamam ki, mən deyirəm mənim haqqımda Allah uzaq eləsin, Allah sənə qurban ol. Gör, nə qədər mədəniyyətim yoxdur ki mənim, təsəvvür eləyin ki, Allah uzaq eləsin, şərəfim aşağıda. Bilirsiniz, xanımım, indi təsadüfi, deyirəm ki, məni belə şey paylaşır. Ofeliya xanım, indi təsadüfi bu jurnalistika sahəsinə soxulanlar çoxdur və özlərini də asə hesab edirlər və bir azca bir nəsə axtarırlar ki, onu şişirdib, dağ boyu deyiləsin və özləri gündəmə gətirsinlər. Mən danışıram, nəsə bir şey çıxır oradan. Bax, ən biabır çox deyək, o, məsəl üçün, indi Elgiz mənim bir kommentləri. Onu çox vaxt özləri bilərəkdən yazırlar ki, yəni sifariş. Bu adamları belə insanların gözün qabanından salsınlar da. Cəmal söz deməsin, toyun belini vermişəm, bir müğənni öləcək. Mənə sərf eləməz axı, elə bir şeylə kim eləyər o? Artıq sən sevilirsən. Jurnalist etikasının tələblərindən biri də ondan ibarətdir ki, məlumatı dəqiqləşdirsin həm qarşı tərəfdən və yaxud da ki, özünə yaxın olan mənbələrdən. Və qarşı tərəfdə xəbər olmalıdır. Bəli, və bunu dəqiqləşdirəndən sonra onunla bağlı yayımı versin. Amma indiki halda mən Ofeliya xanıma birinci Allahdan can sağlığı diləyirəm. Allah yardımcınız olsun. Dediyiniz xəstəlik, belə deyim də, çox pis xəstəlikdir. Həqiqətən də yaxınlarını, əzizlərini itirən çoxdur bu xəstəliklə və bugünlərim Azərbaycan onkologiyası da həqiqətən də çox inkişaf eləyib. Onkoloji mərkəzdə kifayət qədər ciddi həkimlər var, aparatlar var. Allah sizə şəfa versin. Amma mən sənə tövsiyə eləyirəm bir hüquqşünas olaraq. İndiki halda birinci o komment yazan insanlar barəsində onların heç bir ağına qarasına söz demədən sadəcə olaraq həmin profillərin və həmin belə deyim də komentlərin şərhləri skrin etməklə yox, ümumiyyətcə ona da gələcəm. Onu siz Daxili İşlər Nazirliyinə şikayət eləyə bilərsiniz. Bir. İkincisi, yəni ikincisi həmin jurnalistlərlə bağlı şikayət verə bilərsiniz ki, dəqiqləşdirilməmiş məlumatın ictimaiyyətə yaydırılması ilə bağlı. Və elə həmin jurnalistlərə mənəvi təzminat açmaqla, mən açığını deyim, bu yaxınlarda bəzi məşhur insanların adından bir-iki dənə şikayət ərizəsi biz göndərdik mətbuata qarşı. Ümumiyyətlə, mən mətbuata istənilən baskını pisləyən bir adamam. Amma məhz belə qəbildən olan jurnalistlərin payı verilməlidir ki, insanlar mənəvi zülüm çəkməsinlər. Övladlarını... Məncə onlar jurnalistlər deyil. Yox, övladlarını... Məsələ o deyil. Sizi cəmat hardan bildi ki, siz xəstəxanaya gəlmişsiniz? Onlar sayt yaradıblar. Bir dəqiqə üzr istəyirəm. Elgiz müəllim, valla heç onu özüm də bilmirəm.
Hardan biliblər? Kim bilir? Vallahi təsəvvür eləyin ki, o xəstəxanaya getmişəm, onu araşdırmışam ki, kim burada belə bir şey mənim quraqdan şəkilimi çəkib. Sizə kim izin verdi? Xəstəxanadan siz şəkilimi çəkib oradan. Təsəvvür eləyin ki, onu kim elədi? İnsan həyatında təsadüflər çox olur. Yəni Fəli xanım. Təkcə mənim başıma gəlmir. Allah Taala'dan şəfa diləyirəm. Yəni Allah nə xəstəliyi varsa tək müalicəsi olsun hər bir halda. Yəni insanlıq biz gözləmədiyimiz halda elə bir insan məsəl üçün qəbuluna düşə bilərsən ki, resepsiyonda və ya xotardasa, o qeydiyyat apara bilər və o da baxar ki, tanınmış adamdır, tanınır, efirdə görüb bir kəlmə demək kifayət edər. Qonşu yanındakı o gündən o Fəli xanım gəlmişdi, filan şeydən analiz verdi. Və salam, o da kiməsə ötürülür. Yəni ötürülür, bu ilə də yayılır. Ola bilər. Ümumiyyətlə belə bir şeylər var. Oh, papa xəstə olanda biz oturmuşduq evdə. Bir də görürəm saat çıxdı qabağıma. Adını deməyəcəm, indi də var. Yazıblar ki, Yaşar Nuri vəfat etdi. Mən evdə oturmuşam, biz bilirsən nə günə qaldıq. Tez mamayı yığdım, tüydür, yox, hər şey yaxşıdır. Yəni sözüm ondadır ki, o yazırlar. Həftə 8-i mən 9-u öldürürlər, dirildirlər təzədən. Amma qaldı ki, o sizin barənizdə ki, sizin xəstəliyinizlə güya piyar etməyin. Bu birbaşa sizin mənəvi zərərinizdir. Mən sizə tövsiyə edirəm İnan ki, hələ defesiyadan baxın, bu məsələ ilə bağlı siz o mətbu orqana qarşı iddiada bulunub, öz hüquqlarınızı bərpa eləməsən, sizin timsalınızda çox həmkarlarınız əziləcəkdir. Ha, aydındır. Düz deyir. Kimdən məsəl üçün zəng gözləyirdin, ən ağır məqamlı idi? Bacı zəng elədi sənə, düzündür. Danışmaq istəmirəm haqda, İlgiz, mən çox xaric edirəm. Zəng eləmədi. İstəmirəm danışmaq, başqa sözü. Yox, zəng elədi ya zəng eləmədi? Yox. Heç maraqlanmadı? Yox, istəmirəm mən. Qısa kompleks. Vay. Bu söhbəti davam eləmək istəmirəm. Bir xalalar xanımı, o xasiyyətini, onu dəstəkləyirəm, o düz eləyir. Bir insanın ağır günündə, yəni bacın gələk sənə zəng eləyəydi. Düz eləyir. Amma burada düz eləmədi. Biz üzr istəyirəm, insana təsir edir elə məqamlar. Çünki bir insanın öz doğması, əgər belə bir vəziyyətdə onu eşidibsə, zəng vurub təsəlli belə olsun. Özgə adamlar zəng edir. Amma təsəlli belə vermirsə, amma mən Ofeliya xanıma belə bir məsləhət görərdim ki, yəni məsləhət yaşa da baxmır. Gəlin zəng elə ona soruşacağam ki, niyə bacı o zəng eləmədi? Çalışın, psixoloji. Bir soruşaq görək də. Ofeliya xanım. Bacım, hə? Ofeliya xanım. Çalışın, psixoloji. Özünüz özünüzə dəstək olun. Yəni, o şeylər sizi bir tərəfdən narahat eləməsin ki, mənim bacım idi, niyə yığmadı, niyə? O da insan narahat edir, ha? İnsan hər bir xəstəliyi psixologiyana qalib gəlir birinci növbədə. Sən gözləyirdin, məsələ, bax, bu ən maraqlı məqamı, sən gözləyirdin yoxsa? Xəstə olan insan hər kəsdən zəng gözləyir. Hə, o da düzdür. Hamıdan. Sevinərdin, hə, bacın sənə zəng eləsəydi? Əlbəttə, insan doğmalarının səsinə şimdi sevinir, amma istəmirəm, qısa konkret, yəni bu haqda heç vaxt mənə sual verilməsin, qəti mənə lazım deyil, qəti. Sizə elə o müsbət təsir bağışlayardı, sizə əgər bacınızı bağışlasaydınız, bağışlayın, getsin. Əgər günahkardırsa da bağışlayın. Yox, o barədə danışmaq istəmirəm. Qəti.